Tovuzda zəhərlənmə faktı qeydə alınıb. Hadisə rayonun Dondar Quşçu kəndində baş verib. Kənd sakinləri 4 yaşlı Adəm Əliyev, Əmrah oğlu və onun kiçik qardaşı 3 yaşlı Rüfət Əliyev zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdiriliblər. Həz yaşlılara tibbi yardım göstərilib, vəziyyətlərinin kafi olduğu bildirilir. Məlumata görə, hər iki az yaşlı qardaşdılar, onlar valideyn səhlənkarlığından bit dərmanı içərək zəhərləniblər. Kəmran Əskiparalı, Rüfət Tağıyev, Səstəvə, Tovuz.